Buna baxınlar ha. Siz Allah bunlara baxın ha. Siz Allah bunlara baxın ha. Ay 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 buna bax. Hansı yola bilmədik. Sizin tək Kamala dola bilmədik. Sizin yarınızsa ola bilmədik. Ha köhnə kişilər. Köhnə kişilər. Söndürdüyü ocaqda külüsə qalmadı. Ay köhnə kişilər, köhnə elə köhnələrimiz də bir şey olub əki saçdır. Saçdır. Köhnə kişilər də. Köhnə kişilər qırıldı qutardı ki. Hamısı həyatdadır da çoxsun. Nə gör deyək. Köhnə kişilər idə Heydər Əliyev gətirdi. Köhnə kişilər idə bu sarsaq elçi bəyə gətirdilər, prezident qayırdılar. Köhnə kişilərin zamanında qısa bir dönəmdə 6 dənə prezident gəldi keçdi də. Köhnə kişilər idə. Nə ayırdılar? Köhnə kişilər də qoyunun içindən gizlənib qaçırdılar. Köhnə kişilər idi. Savaşda neçə qadın var? Babusad indi Ukraynaya savaşır, 50 min qadın savaşır. 50 min. Nəredəyəsə 1 milyonun görür neçə faizdir? Artsa dəyərlən vətənlərin 5 faiz. 1 milyon savaşçı varsa 5 faiz. Bizdə isə 5 nəfər savaşırdı Qarabağda qadın. Nə qədər adamlar qaçmışdı, gizlənmişdi. Köhnə kişilər, köhnə kişilər olub indi. Köhnə kişilər, köhnə vaxtı, köhnə kişilərin sayı çox olub, biraz. Biraz çox olub. Hazır kişidən danışırsa, göt verən o Zeynalabdindən tanıdı. Zeynalabdin Tağıyev kimi göt verəndən danışırsınız. Ha? Yoxsa onun o birisi milyarder dostundan, neydi onun adını yazın görək o. 80 milyardı aparıb döşə dolayı Stalinə vermişdi, Musa Nağıyev. Yoxsa Musa Nağıyev pedofildən. Ha nə köhnə kişilər, köhnə kişilər salınsın. Köhnə kişilərin zamanında döyüldü, əsil kişiləri, qəhrəmanları göt günlə qoymuşdular, xain çıxartmışdılar. Gəmlonu, Qaçaq Kərəmi, Nəbini, Həcəri. Ay nə bilim, Nəbinin mıxı durmadı. Ay Nəbinin toyuna heç kim gəlmədi. Ay nə bilim, Nəbinin Həcəri Nəbidən boşandı. Getdi 7-ci kişiyə ərə getdi, o da erməni imiş. Belə gözdən salıblar da bu millətin əsil kişilərini, əsil həcərlərini. Köhnə kişilər döldü mən Səməd Urunun dizinin dibində oturanla. Səməd Urun bilmirdilər, xalqı bir çalxalayan KGP sukasıdır. Bəxtiyar Vahabzadə isə əsil kişidir. Bilmirdilər bunu. Köhnə kişilərin zamanında bu qədər uğraşdik. Baş alıb gedirdi, görmürdülər. Bir balaca namus ar abır var idi. Valla köhnə kişilərin vaxtında TikTok yox idi. Özüm ölüm TikTok olsaydı, köhnə kişilərin də içindən baboşlar çıxacaqdı. Bayram nurlular çıxacaqdı. Sakolar, cakolar çıxacaqdı. Vallahi, bəlkə səhv deyirəm, o vaxt burada TikTok yox idi. TikTok yox idi. O vaxt samballı çəkili adamlara biraz dəyər verirdilər. Yəni TikTok... İndiki kim olsaydı, TikTok çıxıb şündülümlərə pul atırlar, şündülümlərə dəyər verirlər. O vaxtı kişilər ilə sarsaq şeylər olacaqdılar. O kişilər döyüldü, mən Rusun Natasha'nın dallağını yalayanlar. Hamısına aid deyil, bir hissəsinə aiddir. O kişilər döyüldü mü, Ruslar ancaq yopt vaymat deyirdilər. Gecə və günüz yopt vaymat deyib bizi işlədirlər. Bir bala gözümüzdən, özbəklər bizdən ağır durumdaydı deyə özbəklərə baxıb təzəlli tapırdıq. Ha? O kişilər döyüldü mə Əfqanistandan spesnazdan balalarını qorumaq üçün şəmkir kanyakından verib oğlunu stroybata baş povir yazanlar, yazdıranlar, stroybata salanlar. O kişilər döyüldü mə. Mənim yadımdadır qardaşım Ukraynaya da harada xidmət. Dnepropetrovskidə əskərlikdə olanda qardaşım qardaşımın nə qədər araqdan maraqdan verdilər. Şəmkir kanyakını ayda bir pasılka göndərirdi dedem. Hər məktubda da yazırdı. Başına dönüm onu stroybata sal. Ay köhnə kişilər, köhnə kişilər. Ruslar göt günə qoymamışdım köhnə kişiləri. Ha? Köhnə kişilər döldü mü bir dənə konfet verib ilə şirin quş verib başını qatırdılar. 26 bacı komissarlarından. Ha? Köhnə kişilər Heydər Əliyev başını qatıb pis günə qoymamışdım, hə? Başını quma soxub dalını qayırmırdım, hə? Köhnə kişiləri. Hə?
Qabil kimi bu təzə kişilər ortaya çıxdı, hamısının 200-ünü aşmadı mə? Köhnə kişilər döyüldü mə? O boyda ziyalılar, o boyda şərəfli adamlar dura-dura ağzı cırıq bir keçi bəyə gətirdilər, qoydular prezident. Ölkəni satdı. Köhnə kişilər, köhnə kişilər. Nə danışırsınız? Belə varsa da, yoxsa da, elə indirin kişilər elə köhnələrdən də yaxşı. Odur bax, ölümə meydan oxuyaraq. Hani ölkə dağıldı, gəldi, Qızıl Ordu gəldi, ölkəni ələ aldı. Məmməd Əmir Rəsulzadə və silahdaşları qaçdı. Siyasi sığınacaqları aldı. Düzdür, hamısını öldürdülər. Amma səsini çıxartmırdılar. Sakit durmuşdular, yenə də tapdılar, öldürdülər. Ancaq bu gün Avropada canı bahasına, ailəsini oda ataraq, elə biri mən başda Qabil Türkoğlu kimi nə qədər ölümə meydan oxuyub, nə qədər azadlıq uğrunda, müstəqillik uğrunda, demokratiya uğrunda savaşan oğullar var. Nə də köhnə kişilər demokratiya bilirdi, demokratiyanın D hərfini bilirdi, nə deməkdir? Köhnə kişilər deyil, Sabir Rüstəmxanlı götün biri idi. Hamı Sabir Rüstəmxanlı başına yığışmırdınız, hə? Hə, hə? Yığışmırdınız, ay, varsa da bundan, yoxdursa da bundandır. O bir yazıçı var, ölür, gəbərir Türkiyədə, yoxsa harada, nəydi onun adı, yazın ora görüm. Sabir Rüstəmxanlı getib bir cırıq tənzihlərlə evlənmədi, köhnə kişi dediyiniz o deyildi, hə? Nədir o, biri də o yazıçının biri də ölür, köhnə kişi deyib başına yığışırdınız. Nəydi onun adı, yadda yadımdan açdı. Mənim üçün maraqlı deyil ki, onun adını da yadımda saxlamaq. Çingiz Abdullayev. Çingiz Abdullayevə qibdə eləmirdiniz ə? Az qara köhnə kişilər peyğəmbər deyirdi o götə. Köhnə kişilərin sevdiyi o şey deyil də, Polad Bülbüloğlu görünə soxduğum, ancaq erməni dıllağı yalayan Polad Bülbüloğlu deyil də. Hə? Köhnə kişilərdə baş olub, saf olublar, saf, duza gediblər, saf olublar, cahil olublar. Köhnə kişilər, köhnə kişilər. Hazır köhnə kişidən danışırsınız siz. Əksəriyyətini öldürmədilər, köhnə kişinin biri Rövşən Cavadov bilmirdi düşməni kimdir. Öldürülən generallar bilmirdi kimdir? Yeraltı dünyası, yerüstü dünyası. Siz kimin dəyirmanına zibil töymüsünüz, su əvəzinə sizi təhlükə gözləyə bilər. Ağı qaradan seçib həyatda qalmağa çalışmalıydınız. Yaşamalıydınız ki, yaşadasınız. Kim yaşaya bildi? Kim yaşada bildi? Köhnə kişilərə baxayım ki, var olub köhnə kişilər. Daha elə hamısı yox ha. Köhnə kişilərin az sayda gözəl və dəyərliləri olubdur. Mən də razıyam. Ay, köhnə kişilər də öldü erməni arvadlarının dallağını yalayanlar. Hə? Köhnə kişilər də öldü. Mənim dədəm stolu da tərsinə qoyurdu belə, gözündən su axıda axıda 20 yanvara baxırdı. Yox deyir, Heydər gəlməsə bu xalqı qıracaqlar. Nədir? Naxçıvanlılar gəldi, quzu ilə kəsdilər, qurbanlar gətirdi bu Heydər Əliyevi. Həy? Hamısı Sabirabadlılar zadlar gətirmədi bu bizim bu ellilər, ülülər. Köhnə kişilər. 300 min Azərbaycan kişisi erməni qadınla evlənmişdi 70 il o Rus əsarəti olduğumuzda. Elə indi də Rus əsarətindəyik, söz yox. Həmən 300 min Azərbaycan kişisi erməni nailə qurmuşdu. Nəyə görə? Nəyə görə? Çünki vəzifə sahibi olsunlar. Erməni ilə evlənənin hər yerdə yaşıl işıq idi. Amma bəziləri mənim dədəm kimi də erməni ilə içib arvadını qayırmaq üçün dədəm kimiləri dostluq eləyirdi. Bəli. Nədir, nətər oldu elə bir dənə talış balası erməni tapıb özünə arvad eləmədi. Amma talışlardan başqa qalan Azərbaycan vətəndaşları 300 min erməni qadınla evləndi. Mərdi qova-qova namərd elədik. Mən əli kiramı talış
Çıxartdı Əli Kiramı, bətər xainə çıxartdı Əli Kiramı. Yazıq Əli Kiram and olsun Allah'a heç talış dinli bilmirdi. Əli Kiram talış dinli heç düzəməli bilmirdi. Düzdür, talış məktəb nələr seylədi? Dedi, bu, bizim efirə qoşuldu, dedi, bu xalq mərdi qova qova namərd eləyən xalqdır. Bugünkü nazirlər, vəzifəli adamlar hamısı Ermənistana yatırım eləyir. Çünki ermənilərin o əclafların, dostluqları möhkəm olur. Onlar etibarlı olurlar. Bizim millət elə millətdir ki, 10 il çörək ver, 20 il gözümün yağını yedirt, 20 gün dara düşsən, kömək eləməsən, ağız açsa, kömək eləyənməsən, sənə nə süpürcə qoşacaq bilirsən? Bizim millət elə millət. Bizim millət elə millət, dayı millət. Gəlin millətimizi boynuna alaq, bax. Bəlkə səhv deyirəm, universitetə gedirsən, hamı bir-birinə deyir, aya, Azərbaycanlıdan aralıdır cinən, aya, Azərbaycanlıdan aralıdır. Almanya, Fransaya gedirsən, Amerikaya, Kanadaya, hər yeri də sıçar-sıçar gedirik. Bu göt ki, bizdə var hər yeri, poxlaya-poxlaya gedirik. Aya, hamı deyir, Azərbaycandan aralıdır. Bax, 10 nəfərə, 100 nəfərə, 1000 nəfərə yaxınlaş, hamısı deyir, Azərbaycandan aralıdır. Əbə, sən özün Azərbaycanını döysən, əbə, sənin üçün də başqaları deyir, aralıdır. Rus, Rusiyyətdə nə qədər Azərbaycanlar şərik oldu, sonra bir-birinin əmlakını ələ keçirmək üçün bir-birini zəhərlədi, güllələdi, öldürdü, mafiya ilə öldürdürdü. Nə qədər oldu. Ay qardaşlar. Köhnə kişilər, köhnə kişilər, köhnə kişilər. Köhnə kişilərin içində yaxşılar olubdu, ürəklilər olubdu, cəsarətli olubdu, çoxları cəsarətli olub. Ancaq çox saf olublar. Çox saf olublar, ağılsız olublar. Ağılsız olublar. Bir millətin ki, bir xalqın ki, bir dövlətin ki, 100 ildə 4 dəfə əlifbası, 4 dəfə əlifbası, ən azından 3-4 dəfə də dili dəyişir. O millət, millət olarmı? Ermənilər 4-1 əsrdə dəyişiblərmi? Kürcülər dəyişiblərmi? Bax, ərəb gəldi, fars gəldi, nəmin rus gəldi, türk gəldi. Hamısı gəldi ki, işte dilləri də, əlifbaları da. Bir vaxtı Qəmlo, Kərbalayı düşmən idi. İndi vətən qəhrəmanı kimi görünürlər. Ağı onları bizə meymun kimi, ağı onları bizə kamsamanın canı, it canıdır deyə aşağılayaraq onları bizi vətən xaini kimi göstərmişdilər. Çal, aşıq, çal, kamsamanın canı, it canıdır. Dələ mədələrim, dəli soydaşlarım. Köhnə kişilərimiz çoxsu cəsarətli olub, cəsur, ürəkli olub, ancaq ağılsız, saf olublar. İndiki kişilərimizi, indi and olsun Allah, üçüncü sinif tələbəsini anlatmaq olmur. Üçüncü sinif tələbəsini and olsun Allah anlatmaq olmur. İndinin üçüncü sinif tələbəsi köhnə kişiləri alladardır, əməlli alladardır. Ay köhnəçilər, köhnəçilər. Sadəcə köhnəçilərdən stat gəldi, mən də oxudum, indi son xəbərlərə də baxıb efiri bitirəcəm.